uş gördük dəyərli izləyicilər. Ölkədə və dünyada baş verən ən son xəbərlərdən anında xəbərdar olmaq üçün Günlük Xəbərlər YouTube kanalımıza abunə olun və bildirişləri açmağı unutmayın. Salam deyən görüm necəsiz əziz izləyicilər. Məni soruşsanız mən də lap əlayam. Diqqətlə qulaq asın ki, sabahın hava xəbərlərini öyrənəsiniz. Azərbaycan ərazisində dekabrın 26-sına gözlənilən hava şəraiti haqqında prognoz açıqlanıb bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişken buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Gecə və şəhər bəzi yerlərdə duman olacaq. Şimal-qərb küləyi şəhər cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 47 dərəcə isti, gündüz 810 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civa sütunu olacaq. Nisbi rütubət 75-85 faiz olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Laçın gecə və axşam bəzi şərq rayonlarında çiskinli yağış yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə ara bir duman olacaq. Mülayim qərb küləyi əsəcək havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə də isti, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti olacaq. Günlük xəbərlər YouTube kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.